ey mənim Allahım, sən yaxşı bilirsən ki, bunlar Peyğəmbərin yer üstündə olan yeganə nəvəsini öldürürlər. İlahi, bu halda sənin görüşünə gəlirəm. Ölümü mənə mübarək et. الحمد لله رب العالمين. Dey bir zaman vardı İmam Hüseyin ağa balaca uşaq. Peyğəmbər baxdı o uşağa, Ümmü Sələmiyə xəbər verdi. Dedi Ümmü Sələmə, bu uşağı görürsən, bu uşaq axırda Kərbəlada Allah yolunda şəhid olacaq. Mənim salavatım, salamım, bərəkətim, rəhmətim, cənnətim nazil olsun sənin bu mübarək evladına. Mənim Peyğəmbərim, bax bu uşağın adı qalacaq Seyyid-ül Şühəda. Xanım Zəhranın adını gətirdi. Məhlən, məhla, yəbnə Zəhra. Çağırdı, dedi Hüseyn, heç elə bil bacını tanımırsan. Zeynəb üəm bir çolum lay lay demərdim mehrinə gəhvarəsin zülfüm ilə xuş gedim halqində qal fəvvarəsin tapmaram şamə gedəndə bağlıyam ox yarəsinayam. Gəldi kəndirin ağzın götürəndə, gördü ilahi, mən nə görürəm? Götürdü yaralı başı. Ödüm məhşər günü, əlmün təqin, qıl ədlinə əndimə. Yar baxır ağlama. Evimdə də əgər Hüseyin durdu, evimdə də ağlayacaqsın. Davariyə üstünə ağlayacaqsın. Ağlayacaqsın Zeynəb qəbirə, qeyd yəkələdə. Zeynəbin oğlanı, Zeynəbin oğlanı. Yəzid fasıq insandır, şaribul xəmr, onun günü içki ilə, şərab ilə, belə haram əməllərlə keçir. İmam Hüseyn əleyhissəlam Peyğəmbərin risalətidir. İmam Hüseyn əleyhissəlamı tanımaq, Allahı tanımaqdır. İmam Hüseyn Allahın yeryüzündə höccətidir, Yəzid şeytanın höccətidir. Yəzid ilə İmam Hüseynin qarşı-qarşıya durmağı Allahla şeytanın müharibəsidir. İmam Hüseyn ağa həm gərək Əkbərdən keçər, həm gərək Əsqərdən, həm qardaşından, həm balası İmam Səccad otun içində yanar. Allah Peyğəmbərlərin hamısından istədiklərin tək İmam Hüseynlə istəyir. Şəhadət-i Əbəl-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 Əbə
نوش دارود دم نیزه و خنجرده ölüm düşmərəm zində ələ məngərə gəllərdə ölüm.